Salam dostlar, mən Nait Nəsirov, Ünna komandasının bir üzvüyəm. Mən sizinlə bu günləri inkişaf modulu haqqında danışıram. Keçən videomuzda iş kriteriyaları və növləri haqqında danışmışdıq. Bu videomuzda isə kreativ mühit haqqında danışacağıq. Ümumiyyətlə, yaradıcı insanlar öz yaradıcı mühitini formalaşdırması üçün əllərindən gələni etməlidirlər. Çünki onların xoşbəxtliyi bir növ həmin mühitin belə deyək də, mövcud olmasından asılıdır. Məsələn, biz formalaşdıra bilərik ki, bizə kreativ mühit üçün, yaradıcı olmağımız üçün nələr lazımdır. Fərz edək ki, gündəlik texniki işləri görməməliyik, bunu komandamızdan dəstək almalıyıq, çox düşünməyə vaxt almalıyıq. Maliyyə müstəqilliyimiz olmalıdır ki, biz yaradıcı işləri daha çox vaxt ayıra bilək. Məsələn, deyək ki, evdə və yaxud da işdə ayrıca bir otaq ayrıca bilərik ki, bizə heç bir mane olmasın, öz yaradıcılığımızla məşğul olaq. Kimdənsə asılı olmamalıyıq. Yəni, deyək ki, məsələn, bugün biz kimdənsə asılıyıq, söhbət nədən gedir? Deyək ki, həmin adam olmasa biz hansı bir şey yerinə yetirə bilmərik və s. Və təbii ki, bizim kreativliyimizə mənfi təsir edəcək. Beynimizin bir hissəsində, düşüncələrimizdə həmin asılıq haqqında düşünəcəyik. Təbii ki, çox oxumaq və çox dua eləmək və s. kimi məsələlər də bizim kreativ mühitimiz üçün müsbət təsir edə bilər. Bu siyahını siz artırıb və yaxud da azalda bilərsiniz. Yəni, hər bir insan üçün kreativ mühiti necə formalaşdırmalıdır, özü müəyyən eləyir. Bu hissədə, belə deyək də, özünüz, öz kreativ mühitinizin nədən asılı olması, nə problemləri və s. nə narahatlıqlar varsa bunları qeyd edə bilərsiniz və bu boşluqları, bu çatışmazlıqları aradan qaldırmaqla daha yaradıcı bir mühitdə öz fəaliyyətinizi göstərə bilərsiniz.